Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Rusiyada Xankəndi haqda bunu demək qadağan olundu. Rusiyada Qarabağ Ermənistandır deyə bilməzsiniz. Buna görə cinayət məsuliyyəti nəzərdə tutulur. Global Infos xəbər verir ki, bunu erməni politoloq Ara Papyan deyib. Bəyannamədə göstərilir ki, Rusiya ərazisində heç kim Qarabağ Ermənistandır deyə bilməz. Azərbaycanın ərazi bütövlüyünü şübhə altına aldığı üçün bu cinayət sayılır. Ermənilər Xankəndində mitinq keçirməyə hazırlaşırlar. Global Infos xəbər verir ki, bunu qondarma rejimin Antiböhran Şurasının rəhbəri Tigran Petrosyan deyib. O, əhalini Xankəndinin mərkəzi meydanına toplamağa və separatçıların liderlərindən, eləcə də sülhməramlardan nə istədiklərini elan etməyi müəyyənləşdirməyə çağırıb. Böyük miting keçirib ruslara tələb irəli sürməliyik. Əgər onlar desələr ki, biz bunu edə bilmirik, o zaman biz cavab verəcəyik ki, BMT-yə müraciət edin. Əgər BMT reaksiya verməsə, o zaman aydın olacaq ki, bütün dünya erməni xalqından üz çevirib. Biz buna görə nəticəyə gəlib öz addımlarımızı müəyyənləşdirəcəyik. Rusiya Prezidenti Vladimir Putin mayın 9-una qədər Baxmutu ələ keçirməyi planlaşdırır. Yeni Sabahaz Rebeziyə istinadən xəbər verir ki, bununla da Rusiya lideri 9 may qələbə günündə qarşıya qoyulan bütün hədəflərə çatdığını və müharibənin bitdiyini elan edə bilər. Analitiklərin fikrincə, Rusiyanın Baxmutu ələ keçirməsindən sonra müharibəni dayandırmaq ehtimalı çox zəifdir. Ötən ilin sentyabrında Rusiyanın qanunsuz olaraq ilhaq etdiyi 4 vilayətin Donetsk, Lugansk, Zaporojye və Xerson bu ərazilərin bir hissəsi hələ də Ukrayna silahlı qüvvələrinin nəzarəti altındadır. Baxmutda əks hücum. Rusiyalılar bəzi mövqeləri tərk etdi. Ukrayna silahlı qüvvələri Baxmutda əks hücuma keçib. Nəticədə düşmən bəzi mövqelərini tərk edib. Yeni Sabahaz Unaniyana istinadən xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirliyinin Şərq Hərbi Qrupunun komandiri Aleksandr Şirski deyib. O bildirib, düşmən irəliləmək üçün maksimum səy göstərir və heç nəyi nəzərə almır. Ağır itkilərə baxmayaraq, Wagner qrupları, digər özəl şirkətlərin döyüşçüləri və paraşütçüləri daim döyüşə atılır. Lakin düşmən şəhərə nəzarəti ələ keçirə bilmir. Sirskinin sözlərinə görə vəziyyət kifayət qədər mürəkkəbdir. Şəhərin bəzi yerlərində düşmən bölmələrimizdən adekvat cavab alıb və bəzi mövqeləri tərk edib. O əlavə edib ki, Baxmut istiqamətində intensiv hərbi əməliyyatlar davam edir. Lakin düşmən hələ də Ukrayna mövqelərinin müdafiəsini yara bilməyib. Ermənistan BMT-nin Avropa Şurası ilə əməkdaşlığın inkişaf etdirilməsi ilə bağlı qətnaməsinin lehinə səs verib. Sputnik Armeniya xəbər verir ki, qətnamədə Rusiyanın Ukrayna və Gürcüstana qarşı təcavüzü xatırlanıb. Rusiya ifadənin sənədin mətnindən çıxarılmasına çalışsa da buna nail ola bilməyib. Qətnaməni Ermənistandan başqa Qazaxıstan, Çin və Türkiyə də dəstəkləyib. Sülhməramların komandanı Bakıya yola düşüb. Konkretas xəbər verir ki, bu barədə Qarabağdakı qondarma qurumun Antiböhran Şurasının sədri Tigran Petrosyan Facebookda canlı yayımda deyib. O bildirib ki, Rusiyanın Qarabağdakı sülhməramlı qüvvələrinin komandanı Aleksandr Lentsov danışıqlar üçün Bakıya gedir. Ruslar azərbaycanlılarla danışıqlar apardıqlarını əsas gətirərək bizi çərşənbə gününə qədər gözləməyə çağırırlar. Biz tərəddüd etməməliyik. Ruslara xalq olduğumuzu göstərmək üçün addımlar atmalıyıq. Onlar bizimlə oyun oynayırlar. Petrosyan deyib. Xankəndində separatçı rejim erməni əhalisindən borclarını təcili ödəməyi tələb edir. Borcunu ödəməyənlər məhkəmə yolu ilə buna məcbur ediləcək. Global Infos xəbər verir ki, bu sözləri siyasi şərhçi Asif Nərmanlı deyib. O, erməni əhalisinin separatçı rejimə ümumi 150 milyard dram borcu olduğunu qeyd edib. Bu borclar adətən biznesin qurulması üçün kredit kimi götürülüb. Müharibədən sonra nə biznes qura biliblər, nə də ki pulu qaytara bilirlər. Borcun qaytarılması tələbi ermənilərdə narazılıq yaradıb. Misal üçün, keçmiş Ağdərə rayonunda yanacaq doldurma məntəqəsini işlədən, adının açıqlanmasını istəməyən şəxs erməni mediasına bildirib ki, artıq biznesi sıradan çıxıb. 3 milyon 290 min dram borcu artaraq 4 milyon 95 min olub. İstəsəm belə bunu ödəyə bilmərəm. İşləmirəm, necə ödəyim? Bütün əmlakımı satışa çıxarmışam. Rusiyaya gedəcəm. Yolun açılmasını gözləyirəm. Açılsalar burada heç kim qalmaz, erməni deyir. Asif Nərmanlı vurgulayıb ki, bu vəziyyət Qarabağdakı proseslərlə bağlı konkret nəticələr çıxarmağa imkan verir. Separatçı rejim heç olmadığı qədər çıxılmaz vəziyyətdədir.
Ermeni əhalisini dırnaqarası borç təhdidi ilə özlərinə tabi etdirmək və Azərbaycana reinteqrasiya meyillərini sıradan çıxarmaq istəyirlər. Borc məsələsi Azərbaycan üçün unikal şərait yaradır və rəsmi Bakı bir neçə istiqamətdə addım atmaq imkanı var. Erməni əhalisinə Azərbaycana reinteqrasiya prosesi çərçivəsində bütün borclarının sıfırlanacağı haqda müraciət oluna bilər. Separatçıların erməni əhalisini girov saxladığı və təhdid etdiyi məsələsi beynəlxalq müstəvidə qaldırıla bilər. Xüsusilə təmasların qurulması ideyasını dəstəkləyən ABŞ və Avropa İttifaqı qarşısında. Qarabağı tərk etmək istəyənlər üçün yolun açıq olduğu elan edilə bilər. Laçın postunda ermənilərin rahat şəkildə keçdiyini əks etdirən görüntülər bu kontekstdə əhəmiyyətlidir. Belə görüntülərin geniş yayılması daha effektiv olacaq. Aprelin 29-da ABŞ dövlət katibi Antony Blinkenlə Ermənistan başnaziri arasında telefon danışığı olub. Bugün ABŞ dövlət katibi Blinken Prezident İlham Əliyevlə telefonla danışaraq sülh sazişi məsələsini müzakirə edib. Məlumdur ki, ötən günlərdə sülh sazişi ilə bağlı danışıqların keçirilməsi üçün Moskva və Vaşinqton arasında sanki üstünlük qazanma yarışı var idi. Axaraz xəbər verir ki, bu sözləri Global Infoza politoloq İlyas Hüseynov deyib. Onun sözlərinə görə erməni mediası keçən həftə hakimiyyətdəki mənbələrə istinadən yazıb ki, Vaşinqton İrəvana may ayının sonuna qədər sülh müqaviləsinin ilkin variantının təsdiq edilməsi üçün təzyiq edir. İddialara görə sülh sazişi layihəsini bu yaxınlarda ABŞ dövlət katibinin müavini Erika Olson baş nazir Paşinyana təqdim edib. Məlumatda bildirilir ki, sülh sazişi layihəsinin təfərrüatı haqqında bilgi yoxdur, ancaq Ermənistanın maraqlarına cavab vermədiyi ehtimal olunur. Politoloq deyib ki, görünür Azərbaycan-Ermənistan sülh danışıqlarında beynəlxalq oyuncular hərəkətə keçmək qərarı verib. Bəzi inside məlumatlara görə danışıqlar bir neçə gün davam edə bilər. Bu artıq prosesin ciddi xarakterindən xəbər verir. Burada əsas məsələ bundan ibarətdir ki, sülh müqaviləsinin yol xəritəsində hər nöqtəyə, hər vergülə, hətta hər nidaya ciddi diqqət yetirilsin. Ötən dövr ərzində qarşı tərəfin neçə söz oyununa getdiyini, bəyanatları öz bildikləri kimi necə interpretasiya etdiyini şahid olmuşuq. Vaşinqton çalışır ki, Rusiyanın vasitəsilə keçirilən görüşə qədər bütün məsələlərin razılaşdırılmasına nail olsun və Moskvanın təşəbbüsü ilə keçirilən görüşü əhəmiyyətsiz etsin. Ötən il Praqadan sonra Soçidə imzalanan sənədlərin mahiyyəti dediklərimizi təsdiq edir. Artıq Moskvada Azərbaycan, Rusiya və Ermənistan xarici işlər nazirlərinin rəhbərlərinin üstərəfli görüşünün anonsu verilib. Moskva da prosesləri diqqətlə izləyir və danışıqlar bir neçə gün davam edərsə, o zaman istisna olunmur ki, təxribatlar da baş verə bilər. Buna da hazırlıqlı olmaq lazımdır. Həmçinin ötən həftə sonu İrəvanda olan Fransanın xarici işlər nazirinin başçısı Catherine Colonna bildirib ki, Azərbaycan və Ermənistan rəhbərləri iyunun 1-də Kişinyovda Avropa Siyasi Birliyinin növbəti samiti çərçivəsində bir araya gələ bilərlər. Görünür Kişinyov görüşünə qədər Vaşinqton tərəflərin mövqeylərini maksimum dərəcədə yaxınlaşdırmağa çalışacaq. ABŞ-ın diplomatik fəallığı fonunda sülh müqaviləsinin imzalanacağı iddiası güclənir. Vasitəçilərdən asılı olmayaraq bizim sülh gündəliyimiz dəyişməz qalır. Qeyd edək ki, bugün Bakı vaxtı ilə saat 17:00-da Azərbaycan və Ermənistan xarici işlər nazirlərinin rəhbərləri Vaşinqtonda görüşüb. Blinkenin iştirakı ilə üçtərəfli görüşün isə Bakı vaxtı ilə saat 17:45-də keçirilməsi planlaşdırılıb.